Azərbaycanda əlilliyin təyin edilməsi meyarları beynəlxalq təcrübəyə uyğunlaşdırılacaq. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. Onun sözlərinə görə bugünədək Sovet İttifaqı dönəmindən qalan 1-ci, 2-ci və 3-cü qruplar üzrə əlilliyi meyarları mövcud idi. Bu meyarlar isə beynəlxalq təcrübəyə uyğun gəlmir. Hazırlanan meyarlar 1000-dən artıq xəstəliyə əhatə edir. Həmin xəstəliyin 6-7 kriteriya üzrə təsir faizi müəyyən edilir. Bunun əsasında vətəndaşın xəstəliyinin həyata təsir faizi ölçülərək onun əlilliyi dərəcəsi müəyyən ediləcək. Sahil Babayev bildirib ki, bu kriteriyalar həm səhiyyə, həm də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin həkimləri tərəfindən birgə hazırlanıb. Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən ekspertiza təyin edilib. Yaxın günlərdə qanunvericiliyi paketi minimum sizə təqdim ediləcək.